Karşı durmalar 27 sentyabr 2020 yıl səhər saatlerinde Qarabağ müharibəsindən sonra yaradılmış təməz xatı boyunca başladı. Bunun ardınca Ermənistanda hərbi vəziyyət və ümumi səfərbərlik, Azərbaycanda isə hərbi vəziyyət, komendant saatı və qismən səfərbərlik elan edildi. Ali Başkomandan Prezident İlham Əliyevin rəhbərliyi və Müzəffər Milli Ordumuzun 27 sentyabr 2020-ci il tarixdən başlanan 30 ilə yaxın mənfur qonşumuz Ermənistanın işgal altında saxladığı Qarabağı azad etmək və milli çağdaş tariximizə şanlı səhifə yazdığına tədbir iştirakçılarının diqqətini çatdırmaq istəyirəm. Qarabağda dünyanın ən qədim insan məskənlərindən biri olaraq Müslüman dövrünə aid olan 2000-dən artıq müxtəlif tarixi və mədəni abidələri qeydə alınıb. Şı 9 cinsinin şagirdi Rüqiyə verir. Başı qarlı, qan püskürən uca dağlar, harayımız ərşə çatıb 30 ildir. Qan içində qıpqırmızı donuq laləm, Şanaki təhdir adlı həzin sulu göy şəlaləm. Sərbədərlərim yer üzünə şanı qalxan isti suyum, Laçın elim, Ağdam obam, Cəbrayılım, Qarabağım, qanlı yurdum, gözün aydın. Sən axır ki, öz arzunla, öz oğlunla, öz qızınla, el obamla nəfəs aldın. Sən 30 il, 300 il tək tez qozaldın, sən düşmənə məcbur qaldın. İgidlərin aldı səni, al bayraqlar, alıq saçan al sancaqlar. Üç rəngi ilə dalğalanar göy üzündə, şəfəq saçan şəhid qanlı, gürür saçan o bayraqlar. Sevinc verər, gürür verər İgidlərə yer üzündə. Gözün aydın, Azərbaycan, ürəyində, ciyərində tonqal salmış, od qalınmış Qarabağın qara dərdi artıq yoxdur. Gözün aydın, saçları ağ, ovcu qabar, gəl bu qubar qoca anam. Şəhər qanlı yerdə qalan, o obadan, o diyardan əsər yoxdur. Gözün aydın, doğma diyar, cənnət möhkəm. Nəhayət ki, bütün bir xalq dəmir yumruq olubsan sən. Nəhayət ki, düşmənlərin damlarını başlarına yıxıbsan sən. Gözün aydın, iqid əsgər, Xocalının qisasını alıbsan sən. Hər şəhidlə, hər qazilə ərşə qalxan, Türk elinin yarasına məlhəm olan, öz ordunla dünyaları lərzə salan, Bəhrul Baral, bu vətənin oğlusan sən. Gözün aydın, Qafqazdakı qoca qartal, sən yenidən qanad açıb uçacaqsan. İqidlərin öz qanı ilə, körpə cavan canları ilə, məlhəm oldu, çare oldu, parçalanmış qollarına. Sənin üçün düşünərək, istəyərək, düşmənləri məhv etmək üçün son qoydular. Dünyadakı çiçək açan ömür adlı yollarına. Şəhadətə əq olunan, canlarından can ayırıb, sənə min can verdi onlar. Odur ki, sən qanla, canla sağalıbsan. Qoca vətən.